7-si müharibəyə qatıldı. Oktyabrın 5-i yaralandı. Talış su qoşan istiqamətində yaralandım. Orada mənə imtina cavabı gəldi. Sağ əl əvəzinə, sağ əl əvəzinə sol yazıb var. Sol əli mən işləyirəm. Kanalımıza müraciət edən Göranboy rayon sakini Məftun Əliyev deyir ki, 21 sentyabr 2020-ci il tarixdə səfərbərliklə hərbi xidmətə qatılıb. Daha sonra 44 günlük vətən müharibəsində iştirak edib və oktyabr ayının 5-də ayağından və əlindən yaralanıb. Qazimiz deyir ki, əlillik almaq üçün həkim tibbi komissiyasından keçib və sənədləri də tibbi ekspertiziyaya göndərib. Ekspertizadan isə ona imtina gəlib. Qazimiz ekspertizanın rəyində bir çox səhvlərin olduğunu, sağ əli yerinə sol əlinin yazıldığını və ayaqlarında olan qəlpələrin isə yazılmadığını qeyd edir. Qazimiz üzünü ölkə başçısı İlham Əliyevə tutaraq onun işinə düzgün baxılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı qazimizin dilindən eşidək. Bu videonun çəkilməkdə bir məqsədim var, haqqımı tələb etmək üçün. Mən ilk öncə, yəni kömək bizim Azərbaycan Respublikam cənab İlham Əliyevdən, prezidentimizdən istəyirəm və xalqımdan istəyirəm ki, bu işdə mənə kömək olunsun. Yəni, mən Əli Məftun Yasinoğlu, Göranboy rayon Savçuk kəndinin sakiniyəm. 21 sentyabr 2020-ci ilində yəni, təlimə çağırıldım səfərbərliklə. 27-si müharibəyə qatıldım. Hər bir vətəndaş kimi, hər bir Azərbaycan oğlu kimi müharibəyə qatıldım. Yəni, oktyabrın 5-i yaralandım. Talış su qoşan istiqamətində yaralandım. Əlimdən və ayağımdan. Ayağım topuq nahiyəsində əlimdə 3 barmağı şişəsdir. Yəni, işləmir. Bizə rəni bu 2 barmaq işləyir. Yəni, bu 3 barmaq işləmir. Onunla da xəstəlik haqqında şəhadətnaməni papanin verildi. Papaninə verildi. Buyurun. Bu da mənim xəstəlik haqqında şəhadətnaməm. Və şəhadətnamədə yazılıb ki, hərbi xidmətə yararsızdır, müharibə dövrü qismən yararlıdır. Bu şəhadətnaməni də gətdim, verdim bizim Göranboy rayon mərkəzi xəstəxanasına forma 88 hazırlanması üçün. Yəni, mənə forma 88 verildi. O forma 88-i də biz vurduq tibbi sosial ekspert komissiyasına və orada mənə imtina cavabı gəldi. Buyurun, baxın, imtina cavabı gəldi və çox səhvlərlə, yəni burada oxudum, çox səhvlər olmaqla. Yəni, sağ əl əvəzinə, sağ əl əvəzinə sol yazıb var. Sol əli mən işləyir. Yəni, gördüyünüz kimi işləyir. Amma sağ əli işləmir. Yəni, ancaq deyib belə. Yəni, birinci müraciətim odur ki, yəni, bu işə təzdən baxılsın və bu şəhadətnamələ mənə cavab verilsin. Tibbi sosial ekspert komissiyasından. Yəni, düzgün qərar verilsin. Yəni, burada çox səhvlər var. Yəni, ayağımı yazmayıblar. Ayağımda mənim topuq nahiyəsim dağılıb. Xırda qəlpəziklər var. Ayağımın altında, iki sümüyün arasında, sinir arasında 7 millilik qəlpə qalıb.